Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı sabiq Daxili İşlər Naziri İskəndər Həmidovdur. İskəndər bəylə ölkə gündəmini zəbt edən və hətta ölkə hüdudlarından kənarda belə danışılan son mitingi müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu basın. İskəndər bəy, xoş gəlmişsiniz. Çox sağ olun. Səhətiniz necədir? Çox sağ olun, yaxşıyam, döyüşə hazıram, qabaqından daha yaxşıyam, daha gözələm. Söz-söhbətlər də gəzir, söz-söhbətlər yığışmaqdan ötəri bir savaş edəcəyik. İnşallah. İskəndər bəy, son mitinglə bağlı sizin fikirlərinizi almaq istəyərdik. Ümumiyyətlə, çox gözəl. Uğurlu saydınız mı o mitingi? Mən o mitingi tamamilə uğurlu sayıram. Xalqın sərbəst toplaşma hüququ var. Əli bəy də kifayət qədər cəsarət göstərdi. Kifayət qədər dünya görüşü göstərdi. Çıxdı xalqın arasına. Döyüldü, əzildi. Mən Əli bəyə deyirəm ki, keçmiş olsun. Mən o hissi keçmişəm, mənə başıma gətirilib, mənə çox banditizmə sürtdüyü aparıb, yadınıza düşür, qolumu, zadımı sındırmışlar. Adam daxilən belə sarsılır, mən elə belə Əli bəy sarsılmayacaq, daha mətin, daha cəsarətli, daha ürəkli çıxacaq bu işlər. Bu miting göstərdi ki, orada demək deyildi ki, hamı mitingə gələnlər bizim tərəfdarlarımızdır. Bu mitingə gələnlərin 70% indiki hakimiyyətdən narazı olan elektorat idi, gəlmişlər o mitingə. Və öz elə narazılıq dalğasın küçüyə çıxmaqla, küçüyə yürüyüş etməklə bildirdilər. İskəndər bəy, sabiq Daxili İşlər Naziri kimi polisin hərəkətləri göstərdiyi şiddəti necə qiymətləndirirsiniz? Yox, polisin orada iki cür polis nümayəndələri olur. Məsəl ki, Pənəf bəy ilə danışdıq. Pənəf bəy ilə Səbari rayonuna dəvət edənlər çox korrekt, çox mədəni, çox yaxşı. Hətta orada meydanlarda bəzi insanlarla, yəni polis formasında olanlar çox qadir verirlər. Amma mülki geyimli insanlar olub, haradansa gətirilmiş qara qürüfçü dəstələr olub, onlar amansızcasına xalqa divan tutublar. O cümlədən Ələ bəy vurublar, Tofiq Yaqubunu vurublar, qavrıqası sınır. Yəni bu tamamilə iki fərqli dəstə olub orada. O ikinci dəstə kiminkidir, hələ aydınlaşmayıb, yəqin ki, havası aydınlaşar. Bizim bir tanışımız qoca kişidir, onu bir avtobusun içinə aparıblar, döyüblər. Özü əslan talışdı deyir. Avtobusda olanlar nə talış dilində danışırdılar, nə ləzgi dilində danışırdılar, nə türk dilində danışırdılar. Hansı dilində danışdıqlarını deyir, bilə bilmədim. Deməli, haradansa qara qürüfçü dəstələr var, tamamilə başqa millətdən gətiriblər. Daxili İşlər Nazirliyinin indi miting dağıtmaq, mitingin qarşısını almaq, ümumiyyətlə bizim qanunvericilikdə mitingə icazə sözü yoxdur. Mitingə ona görə Daxili İşlər Nazirliyi miting keçirənlər mətuf yazır ki, mitingin təhlükəsizliyini əsayişin bərp eləsin. Mitingə buraxmamaq Daxili İşlər Nazirliyi tamamilə qanunsuzdur. Miting keçirmək xalqın müstəsna hüququdur. Miting keçiriləcək, keçirilib, keçiriləcək. Mənə bu 88-91-ci illəri xatırlayır. O qədər belə şeylər olubdur ki, xalqın hörmətin, rəqbətin, məhəbbətin qazanmaq istəyirsənsə, üzümü xalqa çevir, xalqın içinə çıxar, islahatlar apar, dərin köklü islahatlar apar, xalq səni sevsin. Qorxu ilə, repressiya ilə 70 il Sovet hökuməti də idarə elədi. Axırə nə oldu? İzi tozu qalmadı. Dünyada bir-iki nə sosial sülsəsi qalıbdı. Repressiya, islahatlar əvəzinə, məmurların rüşvətini, korrupsiyasının qarşısını almaq əvəzinə xalqı amansızcasına divan tutmaq bu ən azı körlükdür, uzaq görməməkdir. Mən elə bilirəm ki, bu da tədricən aradan götürüləcək. Amma miting hansı qüvvə olur olsun, kim olur olsun, xalqına bağlı insanlar miting çağırışı eləyəcəklər, mitingdə keçirəcəklər. İskəndər bəy, kifayət qədər sosial gərginliyin fonunda polisin bu şiddəti tətbiq etməsini nə dərəcədə doğrudur? Bu kimlərin marağında ola bilər? Burada bilirsiniz nə, hakimiyyətdə, hakimiyyət daxili artıq açıq və görsənir ki, iki klan bir-birinə yola getmirlər. Hətta Nazirlər Kabinetinin iclasında ölkənin başçısı da onu xatırlatdı. Ki, islahatlərə gedə bilmirik, nə bilim nə. Hətta keçən dəfədə bir qəribə bir söz dedi, keçmiş Bakı meri istifa verəndə dedi ki, nümunə olsun hamıya, yaşlılara nümunə olsun. Bu, onun xəbər verir ki, hakimiyyət daxili iki klan var.
bu ikili daxili klan bir-birə güc göstərdilər, güc nümayiş etdirmək istəyirlər. Amma bunun hamısını, bu gərginlik, bunun hamısını bunların belə amansızcasına xalqla rəftar eləməyi xalqın birliyindən bu çıxır. Xalq pis vəziyyətə düşür, millət pis vəziyyətə düşür. Ən pis vəziyyətə də düşən Azərbaycanın xaricdə olan imicidir. Qabaqdan Avropa Şurasının qış sessiyası gəlir, Azərbaycanın müzakirəsi olacaq. Qabaqdan Amerika Dövlət Departamentinin çoxdan hazırladığı sənəd var sanksiyalar tətbiq eləməyə. Əgər məmurlara, hansısa məmurlara, rüşvətxora, korrupsiyonerə sanksiya tətbiq eləsə, burada oturanlar hamımız onu aldı işləyərik. Amma ölkəyə sanksiya tətbiq olunsa, əgər xatırlayırsaq, 92-ci ildə bizə bir sanksiya tətbiq olunur, düzəliş. Hələ biz yaladan götürə bilmirik. Özdə nə üstə, bizə işqalı, bizə hücuma məruz qalıb öz hüquqlarımızı müdafiə edəndə ölkəni sanksiya qəbul etdirməyə elə bir sürüklür hansısa bir qüvvə. Hansısa bir qüvvə isə ölkəni sürüklür Rusun aquşuna, Rusiyanın aquşuna, Rusiyanın qucağında oturtmaq istəyir. Sanki Rusiyaya hesabat veririk biz. Rusiya qarşısında hansısa bir hesabat gedir. Məsəl üçün, məktəblərin, rus dilində məktəblərin sayı artıb. Yaxşı, onda konstitusiya nədən ötəridir? Ana dilimiz bizim Azərbaycan dildir. Türk dilidir, indi biz türk dili qəbul edirik, amma konstitusiya ana dildir. Bu iki klanın arasındakı çəkişmə bax bu amansızcasına gətirir. Görürsünüz, polisin bir tərəfi layal, mədəni, bir tərəfi amansızcasına divan tutmaq. Həmən o klanlar arası çəkişmə xalqın üstündə eksperiment kimi keçirilir. İskəndər bəy, bu məqamda tamaşaçılarımızdan birinin sualını verəcəm sizə. Tamaşaçı sual verir ki, bu polisin bu şiddəti prezidentin son müşavirədə etdiyi çıxışa cavab ola bilərmi? Yox, ondan qabaq da bir müşavirə olur, gizli müşavirə 8-də piket olan vaxtı polisə irad tutublar ki, siz çox layal hərəkət elədiniz 8-də. Yəni, artıq 8-də buna mesaj verilmişdi. O, iclasda yox, iclaslarda yox. Ona görə də yenə deyirəm, əsas hissəsi minlərlə, on minlərlə polisdə vicdanla vəzifə borcu yerinə yetirən şəxslər, insanlar var. Polisin 70%-i layallıq göstərdi. O, qavacasına, göbuşcasına rəftar eləyənlər hələ məşərin bilmirik. Polisdir, forma geyinmiş polisdir, yoxsa doğrudan polisdir, yoxsa qara qürübçü dəstələrdir. Hətta mən biraz məlumatı da artıq deyim, qıraqda maşınlar olub, avtomatla içində oturan insanlar olub. Deməli, silah da tətbiq eləyə bilərdi. Görüntülərdə də var, silahlar görüntülərdə var bəli. Hətta orada mülkü paltarda, məsəl üçün, o mitingin ən gözəl nümunəsini kimsə çəkib qoyub. Bir serjant, bir kişinin tur aparı, kişilir mənim, yatırsa, mən polkovnikam. Deməli, hələ bir-birdən xəbərsiz yoxdur. Serjantın xəbəri yoxdur ki, polkovnik mülkü paltarda gəlib ora. Ona görə də Azərbaycanın imicinə çox böyük zərbə oldu. Məsəl üçün, Azərbaycanın iqtidarının yazarları, televiziya kanalları deyir ki, niyə deyir Avropa İspaniyaya baxmır, Kataloniyaya? Müqayisəyə baxır. Kataloniyadakı mitinglər hara, Azərbaycandakı mitinglər hara. İskəndər bəy, xalq hərəkatının, Azərbaycan xalq hərəkatının mitingi gözlənilir. Müraciət etmişsiniz, cavab verilibmi, hansı cavab verilib və əgər yox cavabı verilsə, eyni cür razılaşdırılmamış miting keçirəcəksiniz? Keçən həftədən məktubumuz oradadır. Hətta biz hər 6-cı gün idarə heyətinin iclasını keçiririk. Keçən həftə 5-ci gün keçirdik ki, Milli Şuranın mitinginə maneçilik eləyə bilməsin, bir hissə adamlar şey eləsin. Məktubla müraciət eləmişik, hələ cavab gəlməyib. Məktubla cavab gələndən sonra biz hərəkətlərimizi uzlaşdıracaq. Amma 26-cında biz miting keçirməyə israrlıyıq. Bəri başdan deyirəm, əgər mitingə icazə verilsə, onun yerinə baxacağı xardadır. Bütün siyasi qüvvələri, bütün siyasi partiyaları, bütün Azərbaycan xalqını mitingə dəvət edirik. Əgər bizə mitingə icazə verilməsələr, biz piketə müraciət eləyəcəyik. Əgər piketə də icazə verilməsə, sözsüz və sözsüz aksiyalar ələ taşıyır. Bir mənalı. Siz yer təklif etmişsinizmi? Bəli, biz 5 yer təklif eləmişik. O 5 yerdən hansında olsa biz gedəcəyik. Miting keçirəcəyik. Bəri başlığında hamıya müraciət edirəm ki, əgər Ukrayna meydanı olsa, çox gözəldir miting keçirməyə, hamı ora gəlsin. 3-dən 5-ə 26-sı bizim mitingin vaxtıdır. Amma əsas addımlarımızı, yəni 4-cü gün idarə heyətinin icrasıdır, məktub cavab alandan sonra atacaq addımlarımızı.
İskəndər bəy, Gültəkin Hacıbəylinin səs yazısı Real TV vasitəsilə yayıldı və kifayət qədər səsküyə səbəb oldu və bugün eşitdik ki, hətta Avropa İttifaqının fraksiyalarından biri Azərbaycana qarşı belə deyim, danışıqların dayandırılması prosesini işə salmağı təklif edib. Onlar bir haşədən biraz qarağa çıxın. Bir dəfə biz institutda oxuyan vaxtı Vəli müəllim vardı, akademik idi, filosof idi. Kafedra müdürüdür. Bunun oğluna bir qrupa dokuyduk, bunların evində çürək verirdik. Vəli müəllim bir-iki dənə sual verdi oğluna damağda. Silagizmdən sual verəndə mən cavab verə bildim, oğlu cavab vermədi. Mənə dedi ki, gəl səni gətirin fəlsəfiyə. Keş fəlsəfədir. Nə deyim, mən fəlsəfədə buyam. Əlini vurdu, dedi, elə mən də buyam. İndi o səs yazılarını yazan var, ha, onu mirşanə ötürən var, ha, bax budur. Bu beynəlxalq skandaldır. Da bundan böyük skandal ola bilməz ki, sən diplomatların səs yazısını yazıb ötürəsən televizora, o televizorda işləyən də bundandır ki, onu işıqlandırır. Mən sizə söz verirəm, tək Avropa Şurası yox. Bütün özünə hörmət qoyan ölkələrin Xarici İşlər Nazirliyi bəyanat verəcək bu işə. Çünki hamısının deməli, bu bir mənalı bu fikrə gətirir ki, Azərbaycanda yerləşən səfirliklərin hamısının danışığı yazılır. Fərqi yoxdur, o ikinci səfirin müavinidir, səfirdə şöbə, səfirliyin içindir. Hər bir ölkənin səfirliyinin ərazisi, Amerika səfirliyinin ərazisi Amerika dövlətininki sayılır. Elə də Rusiyanınki. Onu verən də, yazan da, yazana gələ başa düşmək olar. Amma o verən var, yəqin ki, Mişayna onu məxfi orqanlardan, ən azı bir polkovnikdən, patpolkovnikdən kimsə ötürüb. Taxtanın taxtasıdır. Onu efirə buraxan da taxtanın taxtasıdır. Qaldı Gültəkin xanımı xaricdə tanıyırlar, Avropa Şurasının neçə il, 10 il orada parlamentdə oturub, savadlı bir insandır. Sən bununla nəyə nail olmaq istəyirsən, nə olar? Telefonla danışır. Bəlkə, indi Rax Gültəkindən, Rax o səfirlikdən, hamımızın telefonumuz var. Bir qadın bəlkə zəng eləyib, Mehri Bançasına bir kişi ilə danışır. Deməli, bunu verəsiniz efirə. Bu nədir? Bu, bizdə məmləkətdir, devlətdir, yoxsa bir-biri güdmək oyunudur. Sən ora getdin, mən bura getdim, sən buradan gəldin. Qaşdan ayağa qeybət bir-birinin arxasınca danışmaq, bu da hakimiyyətdən, hakimiyyətin dairələrindən gəlir. Bu, siz savadlı adamsınız, İtaliya siyasətçisi olub, onun gözəl bir kitabı var, siyasətlənmə kitabı. Orada bunun hamısı yazılıb, 16-cı əsrdə yaşayıbdır. O yazıb dinləmək lazımdır. Yazır ki, devləti görürsən, qidar elə bilməyəcək, sən şovlar yarad. Mənəviyyətsizlik gətirir, fikir versin Azərbaycanın inkişafinə. Gördüm, bunun hamısı baş tutma gedir, özün dövlət çevrilişləri hazırla, özün qarşısına al. Bax, bu miting nətər amansızcasını aldılar. Və axırda amma özü-özünə bir sual verir ki, mənə sual versələr ki, devləti qorxu ilə idarə etmək yaxşıdır, yoxsa məhəbbətlə, mən dərdim ki, məhəbbətlə idarə olunan devlət 100 il yaşayır, min illərlə yaşayır. Yadınıza salın, Roma nə qədər ki demokratik dövlət idi, dünyanın sahibi idi. Romada imperatorluğa keçən kimi Roma darmadağın oldu. Yenə deyirəm, imperiyaların dağılmağını görmüşük. Kaş Azərbaycan imperiya olardı. Mən ölərdim, canımı verərdim Azərbaycan imperiya olsa. Amma əfsuslar ki, biz gücümüzü, öz xalqımızın üstündə göstəririk. İşğal olunmuş torpaqlar qalıb, nə bilim, gündə bizə 52 yerdən söz atırlar, amma özümüzə divan tutmağı bacarırıq. Sosial şəbəkə istifadəçilərinin fikri də elə məhz budur ki, belə hadisələrlə əsas məsələ olan Qarabağı unutturmağa çalışırlar. Sizin buna münasibətiniz? Bilsiniz, çox sağ olsunlar. Qarabağ haqqında narahat olanlar da, yazanlar da, amma bu hakimiyyət bir şeyi bilməlidir ki, aprel döyüşləri göstərdi ki, bu xalqın yaddaşından Qarabağ heç vaxt çıxmayacaq. Bu bəyənmədiyimiz sosial şəbəkələrdə işləyən cavanlarımız, saç uzun cavanlarımız, sırğa vuran cavanlarımız mənim yadımdadır, töküldülər küçələrə, bayraqla. Yəni, bu xalqın yaddaşına Qarabağ heç vaxt silinməyəcək. Əksinə, Qarabağı həll eləyən hakimiyyət yaşayacaq. Həll eləyəməyən hakimiyyət geci tezi məhkumdur. Qarabağı heç kəs unutdura bilməz. Qarabağ heç kəsin dədəsindən qalmayıb. Qarabağ heç kəsin də dədəsininki deyil. Qarabağ Azərbaycanınkidir, Azərbaycan xalqınkidir. Onu da unutdura bilməzlər. İskəndər bəy, Gültəkin xanımın məsələsində həm də dövlət təhlükəsizlik məsələsi ortaya çıxır. DTX-nın buna münasibəti hələ ki yoxdur. Sizcə Mirşahin öz başına bu səsiyasını yaza bilməzdi. Buna kimsə bunu ötürüb. Mirşahin yox. Heç kəs o səsi yaza bilməzdi. Heç kəs də onu
təhlükəsiz xidmətindən icazəsiz heç kəs yaza bilməz. Hətta Daxili İşlər Nazirliyi də yaza bilməz. Nazirliyi də yaza bilmir. Daxili İşlər Nazirliyi ola bilər, qanunu pozaraq sənə, mənə qulaq asa bilər. Amma yazıb, rəsmi elə ötürmək ancaq təhlükəsiz xidmətinin əməkdaşlarının işidir. Ona görə də o təhlükəsiz xidmətinin əməkdaşı Azərbaycana yox, hansısa xarici ölkəyə xidmət edir. Bəlkə də Ermənistana xidmət edir. Bir araşdırma aparsınlar. Əli Həsənovun bununla bağlı bugün açıqlaması olub və o bildirib ki, üzr istəyib və bildirib ki, bu birbaşa olaraq Real TV-nin məsuliyyətinə qalır. Real da deyir ki, yox, mənlik deyil. Keçmiş Sovet dövründə yahudilər rusların bir anekdotunu yaratmışlar. Biri, yahudinin biri deyirdi ki, balıq başından iyilənir. Bu birisi də deyir, amma biz quyruğundan təmizləyəcəyik. Əli Həsənovun bu deməyi balığı quyruğundan təmizləməkdir. Birbaşa məsuliyyət daşıyır həmən Əli Həsənov. Birbaşa və ondan yuxarıdakılar məsuliyyət daşıyırlar ona. Bu Real TV-nin nəyi var ki, mən birdən dinləyicilərimiz mənə düz başa düşməz elə bilərlər, mən Mir Şahini müdafiə eləməkdən ötəyirəm. Real TV-nin nə imkanları var ki, səfirlə Gültəkin xanımın danışığını yaza bilsin və onu harsa görsün. Birbaşa təhlükəsizlik xidmətlərinin orqanlarının yazısıdır. Birbaşa hansısa ya Rus təhlükəsizlik xidmətinə, ya erməni təhlükəsizlik xidmətinə xidmət edən insandır onu ötürən. Çünki o başa düşürdü ki, Azərbaycana nə ziyan dəyəcək. O danışığı verməklə, o danışığı televizorda səsləndirməklə beynəlxalq aləmdə Azərbaycana görün nə qədər imic dəyəcək və dəyməkdə də davam edəcək. Bayaq da dedim, bütün ölkələrin xarici işlər nazirlikləri bəyanat verəcəklər. Xatırlayın, Rusiya səfirliyinin Amerikada, Amerika kimi demokratik bir dövlətdə bir dənə daş atılmaqla dünya hamısı qartdayaq, 8 səfirlik, səfirlər toxunulmazdır. Həmin şey beynəlxalq hüquq normaları var, bizdə də tətbiq olunur. Təşəkkür edirəm İskəndər bəy. Çox sağ olun, vaxt ayırdınız bizə. Sizə çox sağ olun dəvətə görə. Allah xalqımızı qorusun, Allah millətimizi qorusun, Allah Azərbaycanı qorusun. Hamı bilməlidir, yadında saxlamalıdır. Bu mitingdə bir daha göstərdi. 250 ildir Azərbaycanın başına gələn bəlalar Rusiyadan gəlir. 250 ildir bizi əsarətdə saxlayan bir imperiya yenə də bizi öz daxilində görür. Jirinovski Rusiyanın birinci şəxslərini sözün yerinə yetirdi ki, Azərbaycan Rusiyanın quberniyasıdır. Bu elə belə deyilən söz deyil. Əgər Jirinovski başçıların sözün yerinə yetirməsəydi, 30 il deputat olmazdı. Mən Azərbaycanın Azərbaycan kimi görmək istəyirəm. Nə qərbin, nə şərqin, nə İranın, nə Rusiyanın təsir altında olan Azərbaycan yox. Müstəqil Azərbaycan. Sözsüz ki, böyük dövlətlərlə hesablaşmalıyıq. Böyük dövlətlərin bəzi iradlarını qəbul eləməliyik. Amma özümüzün siyasətimiz olmalıdır. Əgər xatırlayırsa, vaxtımız var. Buyurun, buyurun. Xatırlayırsa, bir üç nəfər dırnaqarası millət vəkili, təyin olunmuş deputatlar dedilər ki, biz hava Rusiya ilə münasibətləri körürük, torpaq itiririk. Görün, nə qədər basit bir düşüncə. Və ya itirilmiş torpaqları ermənilər alıb bizdə. Yaxşı, biz Rusiya ilə vəziyyəti, eyni şey Ukraynada var, eyni şey Moldaviyada var, eyni şey Gürcistanda var. Rusiya ətrafındakı dövlətlərdə bu gərginlik ocaqlarını yaradır ki, təsir qüvvəsini itirməsin. Həm məşə uşaq vaxtı indi, əgər davakın olmuşsansa, yadında sal. Bir böyük sinif-sinifə dalaşırdıq, böyük sinifin bir adamına tez qılıqlanırdı ki, bizə kömək eləsin. Rusiya həmən siyasət aparır, öz siyasətini aparır. Elə də öbür dövlətlər. İndi bizim xoşbaxtlığımızdır, ya bədbaxtlığımızdır Azərbaycanın geopolitik yerləşməsi elə bir yerdəyik ki, buranın sahibi qərbin də şərqin də sahibi olur. Ona görə də imperiyaların savaşı Azərbaycan üstə gedir. Amma bütün Qarabağda, Abxaziya, Osetiya, Kırımı aldı, qalxdı, Donetsk, Luganskı, bundan sonra Rusiya yaratmıyor. Bundan sonra Rusiya yaradır, gərginləri yaradır ki, idarə eləsin. Özə fikir verin, Apel döyüşlərində Şoygu bura gəlməklə döyüşlər dayandı. Sanki buranın müdafiə naziri Şoygudur, buranın nə bilim ağası Putindir. Bax, bunu istəmirəm, bundan qıraq olmaq. Biz ona görə çalışmamışıq ki, Azərbaycanı kiminsə ya qərbin, ya şərqin, ya şimalın təsir altına verək. Müstəqil Azərbaycanı Allah qorusun, Azərbaycan xalqını Allah qorusun. Amin. Təşəkkür edirəm. Sağ olun. Minnətdarəm sizə də çoxdan görüşmürdük. Efirə
bu bizim Asi bəy bu yaxınlarda bir yerə aparıblar. Bir polkovnik ona deyibdi ki, İskəndər niyə qabaq ki, kimi radikal danışmır? Polkovnik xabaqdan bizi belə sevən olubdu ki, bizi radikallığa çağırır. Hətta deyib, dəyin o birisini demirəm, ay cana polkovnik, qətiyən narahat olma. Radikal danışıram, danışacam, radikal addım da atacam. Buyur, bilsin. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Bugün İskəndər Həmidovla ölkə gündəmini müzakirə etdik. Sağ olun, salamat qalın.